Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Bugünkü müzakirə saatı fərqli bir məkanda çəkilir. Bugün biz dəyərli bir ailənin, dəyərli bir insanın qonağıyıq. Bugünkü müzakirə saatının qonağı Müdafiə Nazirliyi Mətbuat Xidmətinin sabiq rəisi Eldar Sabiroğludur. Eldar bəy, xoş gördük. Xoş gördük, xoş gəlibsiniz. Təşəkkür edirik. Halınız necədir, keyfiniz necədir? Halımız belədir ki, ölkənin halı necədir, cəmaatın halı necədirsə, mənimki də elədir. Bir qədər fərqlidir. Darıxdı, etiraf edim ki, darıxdırıcıdır. Əvvəllər çoxlu kitablar oxuyardım. Günəşin nə zaman çıxdığını və nə zaman batdığını bilməzdim, vaxtımı alırdı. İndi sözün düzü ona maraq da biraz azalıb. Bu internet, sosial şəbəkə, dedikodu söhbətlər, gəvəzə sözlər, üzr istəyirəm ifadəmə görə, vaxtımı çox aparır və dəfələrlə qənaətə gəlmişəm ki, buraxacam. Ancaq iradəm hələ ki, təslim olmaq istəmir. Mən belədir ki, əziyyətlər çox çəkdim oğlum Rüfətə görə və bunun haqqında da bir memuar əsər yazmışam. Bu yaxınlarda bitirmək istəyirəm. Əlimi alıb giriliş etmək istərkən ya hansısa bir problem məni ayırır, ya da evin xanımı Tahirə müəllimənin bizi Sibirə göndərmək istəyirsənsə, biraz səbirli ol. Onun nə demək olduğunu mən hiss edirəm. Lakin 37-nin Sibirində yoxdur. Bizdə onu əvəz edən 13-cü, 14-cü kolonlar var. Təəssüf ediləsə aldı. Mən niyə səbrə dəvət olunuram, onun mahiyyətini gözəl dərk edirəm. Ancaq eyni zamanda onu da ifadə etmək istərdim ki, səbrin naməlum nöqtəsi məni daxilən çox düşündürür. Yəqin ki, nə demək istədiyim sizə aydındır və həmən an, həmən nöqtə hələ görünmür. 25-ci ilə qədər də yəqin ki, bunu müşahidə edəcəyik. Bəzi münasibətlər, siyasi düşərgələrin verdiyi qiymətlə razılaşsam da, özümün mühakiməm, özümün gəldiyim qənaətlər bunu sübut edir ki, bu hakimiyyət elə də asanlıqla öz stolunu tərk etməyəcəkdir. Eldar bəy, qeyd etdiniz sosial şəbəkələri. Oğlunuza görə sizin üzərinizə çox gəlir sosial şəbəkə istifadəçiləri. Belə bir qəribə məqam var. Bir ailədən insanlar birinin tərəfini tutur və onu yetişdirən, onu dünyaya gətirən atanın üzərinə hücuma keçiblər. Sizcə bu hücumlar haqlıdırmı? Vallahi onu edənlərin xatirinə dəymək istəmirəm. Amma elə bir situasiya, elə bir mənzərə yaranıb ki, oğlumu məndən daha çox istəyənlər deyəsən peyda olur. Bu sizi sevindirir, yoxsa kədərləndirir? Bir tərəfdən sevindirir, digər tərəfdən lüzumsuz iddiamlar, hətta təhqirlər, söyüşlər belə ünvanıma yönəlirsə, bunu necə qəbul edə bilərəm? Oğlun yetişməsində, bu ərsaya gəlməsində bir ata kimi mənim xidmətlərimi danmaq və onu təhqirin,
söyüşün hədəfinə çevirmək mənim üçün anlaşılmazdır. Bu da cəmiyyətdə fikir pozğunluğunun, qiymət vermə potensialının zəifliyinin nəticəsidir. Mən Rüfətin bu atdığı addımla ilkindən razı olmamışam. Lakin bu əqidənin sahibi idi. Çəkindirə bilmədim. Xatırlayırsınızsa, mən hələ istifa vermişdi, 1-2-3 gün olardı. Mənə internet üzərindən bir sifariş göndərdi. Ata çətin olacaqsa sənin üçün məndən imtina et. Mən də dedim ki, oğul, attığın addımla, bu siyasi bəyanatınla mən razı deyiləm. Amma səni dünyaya gətirmədim ki, səndən imtina edəm. Görün, taleyin işini də gətirdisə, üstündən bir neçə el keçəndən sonra Rüfət zindandan işkəncə, zülmü caynağından qurtulub evinə gələndən sonra emosiyalarım məni üstələdi və oğlumla münasibətləri bu səviyyəyə gətirib çatdırdı. Ancaq o mənim ürəyimdir, o mənim qəlbimdir və heç bir ataya da bu vəziyyəti, bu taliyi arzulamıram. Eldar bəy, insanlar düşünür ki, siz bunu onu qorumaq üçün etdiniz. Əslində səbəb nə idi bu aranızda olan mübahisənin? Bu barədə danışmışam, o ehtiyac varsa yenidən təkrar edə bilərəm. O niyyət olmayıb. İnanın, səmimi mən etiraf edirəm. Azadlıq radiostansiyasına mən bir müsahibə vermişdim. Heydər Əliyevin nəhəngliyi, Heydər Əliyevin böyük şəxsiyyət olduğu barədə müəyyən fikirlər səsləndirmişdim. Bu, onu qane etməmişdi. Və mənlə internet üzərindən danışmağa başladı. Birinci internet yazısında dözdüm. İkincidə isə səbrim tükəndi. Və belə bir emosional, hətta ata olaraq etməyin məqbul olduğunu başa düşə-düşə bu addımı attım. Və ürəklərdə, hər ikimizin ürəyində o məhəbbət yenə sönməyib, ata-oğul məhəbbəti sönməyib. Lakin gərginlik bugünə qədər davam edir. Eldar bəy, düşünmürsünüz ki, oğlunuz bəlkə də haqlıdır. Çünki o zamanında Heydər Əliyevə sadiq olan, ən sadiq olan insanlardan biri olmuşsunuz siz. Və İndi bu hakimiyyətin dövründə sizin oğlunuza qarşı, sizə qarşı olan bu haqsızlıq sizcə Rüfətə əsas vermirmi bu sözləri desin? Orası da var. Və mənə bir neçə dəfə söyləyib ki, Heydər Əliyevin zamanında ata, sənə edilən zülmülər, sənə edilən münasibət axı mənim gözlərimin qarşısında cəryan idi. Bu ədalətsizliyərə mən götürməmişim. Amma sən yenə də prinsiplərində davam edirsən. Bu bir taleyin işidir. Mən ikiyüzlü həyat sürməmişəm və qəbul etdiyim insanı da, şəxsiyyəti də qəlbimdən çıxarıb atmağa elə bir münasibətim yaranmayıb və bunu nə qədər Rüfət hirslənsə də, nə qədər mənlə razılaşmasa da, mən Heydər Əliyevin böyüklüyünü dana bilmərəm. Düzdür, buna müxalifətdən olan, siyasi düşərgələrdən olan insanlar da çox irad tuturlar, hətta bir iradlar səviyyəsini aşıb, məni təhqirlərə də məruz qoyurlar. Ancaq heç birinə acıb cavab vermirəm. Zaman gələcək ki, onlar mənim düz olduğuma, məfkurəmdə bir dəyişiklik aparmadığımı dərk edəcəkdir.
siz maraqlı bir nüansa toxundunuz Heydər Əliyevlə bağlı. Gəncliyimdən mən ona rəğbətim olub. Düzdür, onun zamanında məni çıxdaş elədilər və partiyada mənə qarşı hücumlar oldu. Özü də çox gözəl bilirdi. Ona sadəcə yanlış məlumatlar o qədər verilmişdi ki, o qərara gəldi. Gəncliyimdə mən İrəvanda çalışarkən Sovet Ermənistanı qəzetində ona qarşı ermənilərin nifrətini hiss edirdim. Bu nifrət elə-belə yaranmamışdı. Erməniləri də o sevməzdi. Bəzən onu erməni pərəst, hətta erməni əsilli kimi təqdim edəndə mənim ürəyim ağrıyır. Yəni, insanlar bu qədər cılızlığa getmək olmaz. Tənqid ilə oğlunun indiki siyasi fəaliyyətindəki qüsurları deyin, söyləyin, amma onun millətini tanımaq və aparıb düşmənə bağlamaq sizcə caizdirmi? Mən bununla barışa bilmərəm. Baxmayaraq ki, oğlu İlham Əliyevdən, prezident İlham Əliyevdən kifayət dərəcədə pisliklər gördü. Kifayət dərəcədə. Heç bir xəyanətə yol vermədən mənim haqqımda belə ölçü götürülməsini, eyni zamanda oğluma qarşı bu cür ədalətsiz, qanunsuz hərəkət edilməsi ağla sığışan iş deyil. Niyə getdi, niyə bu göstərişi verdi? O söz demişdi. Nə bir silahlı dəstəsi var idi, nə bir terroru haqqında düşüncəyə malik idi. Baş prokurorun təqdimatı ilə onu həbs aldılar və ədalətsiz məhkəmə mühakiməsi ilə 9 il iş prokuror dövlət iddiamçısı 10 il istədi, hakim 9 il verdi. Həmin məhkəmədə hökmədən sonra təsəvvür edin, mən özümü saxlaya bilməyib qalxdım dedim, düz edirsiniz möhtərəm hakim. Mən asılmağa, idam edilməyə layiqəm. Ömrümün 25 ilini fəda etdim bu hakimiyyətə və onu da mənim burnumdan zədən-zədən axıtdılar. Bu insafdan bir şey deyil və Allah görür. Hətta hüquq praktikasında olmayan proseslə mən üzləşdim. Oğlum son söz istədi. Son söz üçün vaxt istədi, onu vermədilər. Vəkil yekun nitqi söyləmək istədi. Onu da etmədilər. Hətta hakimə qarşı, hətta vəkilə qarşı hakimin sərt münasibəti məni bir daha inandırdı ki, bu ölkədə doğrudan məhkəmə sistemi yoxdur. Ədalətli məhkəmə sisteminə güvənc insanlar da qalmaz. O dövlət güclüdürsə, güclüdürsə, onun deməli məhkəmə sistemindəki qanun pərəsliyinə baş əymək lazımdır. Nazir bilsə ki, hökumət məmuru bilsə ki, çarəsiz insanı tapdalayıb üstündən keçir, vətəndaşın hüquq və azadlıqlarını pozur, sabah məhkəməyə verilsə, onun dərisi soyuna bilər. Bu zaman o daşınır bu yanlış fikrinlə. İndi bizdə vəziyyət necədir? Dövlət məmuru istədiyi adamı yenir, basır, əzir, ancaq qarşısını kəsən yoxdur. Nə məhkəmə, nə prokurorluq sistemi bir tədbir görmür. Məhkəməmiz də, prokurorluq sistemimiz də bu sistemin siyasi prosesə nə qədər,
nə dərəcədə qanundan kənar münasibətinə əsaslanıb ona uyğun şəkildə öz fəaliyyətini qurur. Bunun özü birbaşa dövlət başçısının özünün əleyhinə işləyir. Baxın, Mehman Hüseyin onun bağlı bir misal gətirəcək. Mən onun haqqında iki status yazdım, etirazımı bildirdim. Martın ikisində buraxılasıydı. Ədalət naminə deməliyəm ki, hardan prezident ağlında saxlamışdı ki, martın ikisi gələcək və bu bayra çıxacaq, azadlığa çıxacaq. Ona görə də yenidən cinayət işi qaldırıb onu mühakim etmək lazımdır. Bunu kimlərsə xoş gəlsin deyə onun yadına salıb, dövlət başçısının yadına salıb və icazəni alıb elə bir eybəcər situasiyanı yaratdılar. Və dünya yerindən siz baxdınız, qopdu. Yalan danışmıram ki, ortada iddiamlar ortasında beynəlxalq təşkilatların, dövlətlərin və hökumətlərin iddiamları qarşısında kim dayandı? Prezident İlham Əliyev. Bəs bunu anlamaq lazımdır. Bu işi təşkil edən nə və hansısa maraq güdən adamlar isə qaldı kənarda. Bütün işlər belədir. Söhüş kampaniyasında da, bunun praktikada gördük ki, söhüş kampaniyasını təşkil edənlər qaldı kənarda, birbaşa bütün təhqirlər, söhüşlər, bütün ittihamlar yönəldi dövlət başçısına. Mən ədalət naminə deməliyəm ki, söhüş ilk dəfə, təhqir ilk dəfə hakimiyyətin özündən başladı. Nə qədər də təhqir olunan, atası təhqir olunan o şəxsi mən qəbul etməsəm də, ancaq razılaşa bilmərəm. Və tamamilə haqlısınız ki, təşkilatçılar qaldı kənarda, indi prezidentə, onun ailəsinə, rəhmətli atasına nifrinlər, adamın ağlına yerləşməyən söhüşlər səsləndirilir. Mən bununla razılaşmıram. Amma söhüşün ilk müəlliflərindən biri olanın 564 min dövlət vəsaitinin mənimsəməsi alır çıxıb ortalığa. Nə məhkəməsi bir fikir sözdir, nə prokurorluğu bir sözdir, nə də dövlət başçısı buna əhəmiyyət verir. Bəlkə böyükdən atılır. Bəlkə doğru deyil. Zindanda dəmir darvazıya salınmış, dəmir qəfəsə salınmış insan bunu deyir ki, filan kəs 564 min manatı mənimsəyib və bunu ona öz əllərimlə vermiş. Buna dəymirlər. Çünki Əli Həsənov durur arxasında. Necə ola bilir? Mənim oğlum isə şərliyib və doğru olmayan bir iddiamla, qanunsuz bir iddiamla mühakim edib 9 il iş verirlər. Nədir, nədir? Güya ki, işlədiyi müddətdə bu adam hardasa deyim sizə 700-800 manat rüşvət güya alıb. 564 min ara, 708 manat ara. Və bu nə zaman baş verib özdə? İstefa vermədən 2 il öncə güya ki. Bəs onda yatmışdın Zakir Qaralı. Sənin əməkdaşın bu işlərinə məşğul olur. Hara baxırsan? Çünki özün də çox şeylərin marağındasın. Mən onu çox yaxşı tanıyıram. Ancaq bəzi məsələləri mən açıb demək istəmirəm. Bir qədər insaf gərək. Mənə haqlı sual verə bilərsiniz ki, niyə bu ehtirazlarınız oğlunuzdan sonra başladı? Haqlılar, haqlı sualdır. Mən indi onu düşünürəm.
və mənə yüklənmiş iradları, tənqidləri də bu mənada qəbul edirəm. Eldar bəy, sizcə... Ancaq üzr istəyirəm. Mənim başıma gətirilənlər həm də onu sübut edir ki, hədər yerdən mən çıxdaş olunmadım. Mövqeyim həmişə olub, o zaman açıq deyildi, indi isə açıq ifadə edirəm. Heydər Əliyevin dövründə ona sadiq olan insanlar indiki dövrdə, belə deyim, çıxdaş olunub və siyasi meydandan sıxışdırılıb çıxardılır. Siz də onlardan birisiniz və mənə çox maraqlıdır. Bu kimin marağındadır ki, yəni hakimiyyət dəyişməyib, belə deyək də, Heydər Əliyevin oğludur hakimiyyətdə. Bunlar kimin marağındadır ki, Heydər Əliyevin də dövründə sizə xatırlayıram, müsahibələrində demişdiniz, təzyiqlər olub düz danışdığınıza görə, indi də bu təzyiqlər var. Nəyə görə baş verir və bunları eləyən kimlərdir? Çox maraqlı bir məqama gəldiniz. Hakimiyyətdə xəstə beyin adamlar var. Onlar araşdırırlar, baxırlar, pusquda durub izləyirlər. Hakimiyyətin zirvəsi kimə yaxındır, kimlə münasibəti var. Və dərhal onun haqqında, onu ləkələmək barədə dosyələr hazırlayırlar. Yalan, saxta dosyələr. Və hakimiyyətin zirvəsi də bu dosyələrə inanır. İndi sizə fakt deyəcəm. Bir qoca var. Həmən memuar mənim tarix əsərimdə, ya kitabımda, onun xüsusi obrazı yaratmışam. Və faktlar əsasında. Özünüz tədqiqat aparın, xahiş edirəm. Nə qədər Heydər Əliyev sevər, Heydər Əliyevə rəğbət olan adamlar bu illər ərzində çıxdaş edildi. Lakin o qocanın himayədarlığı etdiyi adamlar 20 ildir ki, oturublar üstündür. Niyə? Mən bunun səbəbini hörmətli prezidentdən soruşmaq istəyirəm. Niyə birinə bu şərait yaradılmalıdır? Digərləri isə baskı altında həyatlarını sürməlidir. Axı, niyə? Bunu bugün də yox, olmasa sabah soracaqlar. Və indiki müşahidə etdiyimiz bəzi itirazlar heç nədən çəkinmədən, artıq nə polisindən çəkinirlər, nə digər hüquq mühafizə orqanlarının təzyiqindən çəkinirlər. Açıq fikirlərini ifadə edirlər. Bu dalğavari genişlənə bilər. Sabah birisi gün dövlət başçısının özü üçün çox böyük problemə çevirlər. O birisilər isə qalar kənarda. Başa düşə bilmirəm. Necə sənin oğlun nazir mavini general rütbəsində oturub işini görə bilir? Eşitmişsinizmi onun haqqında bir hər hansı bir çıxışı barədə bir söz? Mən Ramiz Mehdiyevin ailəsindən danışıram. Yox, xanımı Bakı Dövlət Universitetində kafedra müdürü, milləti bizim millətdən deyil, bunu cəmiyyət bilir. Qızı eyni universitetdə, həmən universitetdə kafedra müdürü, kürəkəli deputat, həm də böyük biznesin sahibi, qohum əqrabası da o cümlədə. Bunu soraqlayıb, ona dayan deyən nə mənim, nə sənin gücü çatmaz. Bu güc yalnız dövlətin başçısındadır. Onda da bunu görmürük. Deməli, arxasında heç kimin dayanmadığı, kasıb küfüqaranı
tapdalayıb üstündən keçmək Allahdandırmı? Allah bunu bağışlamaz. Mən musiqini çox sevirəm. Xüsusilə Rüfət həbsxanada işgəncə altında çarmağa çəkilən vaxt yadıma gətirirdim. Mənə bir şərqi yoldaşlıq edirdi. Şeyx Sənandakı Körələbin mahnısı. O mənim ruhuma uyğundu və mənim əlimdən çox tutdu o anlarda. Orada bir misra var. Tükəndi taqəti səbrim, ax ədalət, ədalət. Bu ədaləti tapa bilmirdim. Mən o şərqini səsləndirən müğənni ilə bərabər həmin misranı haykırtılı şəkildə mən öz-özlüyümdə çox demişəm, çox danışmışam. İndi də eşidirəm. Ancaq bu tükənən səbirlərin ədalət axtarışının çox faciəli bir sonluğu da ola bilər. Eldar bəy, Rüfət kimi gənclərin, ümumiyyətlə, sizin özünüzün yəni peşəkarlığından istifadə edilməməsinin, Rüfət kimi gənclərin, belə deyim, səhnədən sıxışdırılıb çıxarılması, onlara qarşı təzyiqlər və sanki onları ölkədən çıx get səviyyəsinə, vəziyyətinə gətirmək kimi bir plan qoyulub sanki ki, sizcə bu Azərbaycanın millətçiliyinə, dövlətçiliyinə zərbə vurmağa hesablanıb? Ağır sualdır və çalışacağım buna dərk etdiyim qaydada da cavab verim. Ölkənin taliyi gənclə bağlıdır. Lakin bugün gənclər səpələnib dünyanın hər bir hissəsinə. O savadlı, qabiliyyətli gənclərdən axı burada istifadə edeyim. Dövlətçiliyimizin möhkəmləndirilməsi, eyni zamanda prezident hakimiyyətinin gücləndirilməsi istiqamətində nələrsə görmək olardı. Niyə ayrıca cərgədə sırada olan gənclər necə deyim, təriflərə, yaxşı yaşama şəraitinə, diqqətə layiq olmalıdırlar. Lakin ağıllı gənclər, sözünü deyən gənclər isə baskıdan canını qurtarıb, doğma ocağındakı qapısını bağlayıb, ananın atasını və anasını təhna buraxıb, dünyaya səpələnir. Axı, bunu düşünmək gərəkdir. Mən o fikirdə deyiləm ki, prezident bugün getsin. Bu sözləri mən dəfələrlə ifadə etmişəm, bunun qarşılığını da almışam. Mən burada nə qorxuram, nə bir ehtiyatım var, onsuz da gəlib dayanıb burada bıçaq. Bunu İlham Əliyev gətirdi, bu bıçağı burada dayandırdı. Ancaq gələcək, gənclikdə olan gələcək unudulursa, onun birliyini və nizam tərəzisini pozurlarsa və ayrı seçkilik edirlərsə, həm də dövlətin başında duran elə bil ki, bir ailənin başçısıdır. Onun ədaləti artıq arxa bulana keçir. O maraqlar naminə işləyir. Və bu yaxınlarda mən Füzulinin və Cəbrailin İşğalının il dönümü haqqında Şəhidlər Xiyabanında toplaşmış o gəncliyi gördüm. Düzdür, 70-80 nəfər idi. Lakin ilk dəfə idi ki, belə bir vəziyyətlə mən rastlaşdım. Bilmirəm, siz görmüşdünüz, yoxsa yox. Bunun sayı çoxala da bilər. Vallahi billahi, ailəmə, ciyərparam oğluma
göstərdiyi bu münasibətə görə və onun həbsi üçün qərar verdiyinə görə bugünün özündə də mən onun getməsi barədə rəydə deyiləm. Heç olmasa bundan sonra düzəlsin. O ətrafındakı olan milyardlar sahiblərini kənarlaşdırsın, otursun əməlli başlı çalışsın və inanıram ki, xalq dönə bilər. İkinci, niyə soruşa bilərsiniz? Niyə Eldar müəllim hakimiyyətin dəyişməsini istəmirsiniz? Bu ikinci sualın cavabı çox düşündürücüdür. Hakimiyyət asanlıqla təhvil verilən deyil hakimiyyətin vəzifəsini. Və nələr baş verəcəyinin fərqini mən daha yaxşı duyduğumdan, çünki hakimiyyətin içərisinə bələd olduğu adam kimi. İstəmirəm o qanqadanı. Ümumiyyətlə, dəyişilsə, hakimiyyətə gələcək bir persona, bir şəxsiyyət görürsünüzmü? Vallahi hələ bir namizəd irəli sürür. Mənim hələ elə bir namizədim yoxdur. Gəlin bugün yığışağın, İlham Əliyevi, Heydər Əliyevin siyasi kursunu dəyişmək üçün çıxan hamılıqla mən də sizinlə bərabər prezidentin əleyhinə və onun hakimiyyətinin dəyişməsinə nail olaq. Axı, bunlar reallıq deyil, arzu ola bilər. Mən keçən dəfə kanallardan birinin də müsahibəmdə də dedim, bu arzu ola bilər. Siz deyə bilərsinizmi ki, bugün hakimiyyətin dəyişməsi üçün bir neçə faktor var ki, o faktorlar indi meydandadır və onlara əsaslanıb nəyəsə bir iş görmək olar. Nədir o? Xalqın qalxması varmı bu? Yox. Mükəmməl müxalifətin birliyi varmı bu? Yox. Beynəlxalq birliyin təzqi varmı bu? Görünmür. Mən Saakaşvilinin müsahibəsini oxudum. Və qərbə həmişə münasibətim mənim bir mənalı olmayıb. Mən o müsahibəni oxuyandan sonra qərbin kiçik dövlətlər, ölkələr barədə hansı düşüncələrə malik olduğunu Saakaşvilinin dilindən eşitməyi möcüzə hesab etdi. O tam açdı ki, qərb sizin təsəvvür elədiyiniz qərb deyil. O baş vermiş, kiçik dövlətlərdə baş vermiş hər hansı bir hadisəyə yalnız dondurulmuş qaydada münasibət göstərirlər. Ona nə son nöqtəni qoyar, nə də o barədə dəqiq bir fikrə malikdir. Və sonda da analizlərində görsənir ki, bu Rusiya münasibətlərində həddi aşıb və cəzasını da alıb. Düzdür, bunu açıq ifadə etmir. Ancaq dərk etmək var. Eldar bəy, bu günlərdə Rəşad Atakişiyevi dəfn elədik və buradan da ailəsinə bir daha başsağlığı verirəm. Ümumiyyətlə, necə düşünürsünüz? Onun düşdüyü qəza həqiqətən quşlarla, bir müdafiə nazirliyinin dediyi kimi, quşla təyyarənin toqquşması, yəni nə dərəcədə realdır? Yəni, bu, belə deyim də, xalq belə düşünür ki, bu nağıldır. Mən bu barədə münasibətimi, mövqeyimi açıqlamışam. Yenə onun üzərində dayanıram. Uzun müddət mən Müdafiə Nazirliyində xidmət etmişəm, xidmətin rəisi vəzifəsində olmuşam. Necə söyləyim sizə? Rəsmi açıqlamanı şübhə altına almaqdan uzağam. Çünki çox qərəzli görünə bilərəm.
tənqid qəbul edilmir. Reallığı diqqətə çatdırmaq qamçı ilə qarşılanır. Ancaq o rəsmi açıqlamanı daha mükəmməl səviyyədə ictimaiyyətin diqqətinə çatdırmaq mümkün idi. Bütün yanlışı ilə, doğrusu ilə mən kölgə salmaq istəmirəm Müdafiə Nazirliyinin rəsmi açıqlamasına. Burada məni düşündürən daha nə oldu, narahat edən nə oldu? İlk dəfə idi ki, hüzür yerinə, hüzürün adamlarından biri, özdə atası, valideynləri yox, qaynatası, çağırış edib siyasi düşərgədə olan müxalifətçilərin gəlməməsini istədi. Bu, görünməyən bir şeydir. Nə bizim İslami dinimizə, nə şəriyyətimizə, nə imanımıza bu yaraşan hərəkət deyildir. Cəmiyyətin də, xalqın da etirazı əsas buna görə baş verdi və Müdafiə Nazirliyinin də, hökumətin də açıqlamalarını, qəza ilə bağlı açıqlamalarını kölgə altına aldı. Bu nə deməkdir? Anlamaq olmur. Siyasi riyakar bu insanları niyə belə qəzəbləndirdi? Bir maraqlı bir şey deyəcəm, onu azad olunarkən sərəncamını gətirirlər Heydər Əliyevin üzərinə oxuyur və qələmi götürür öz əlləri ilə siyasi riyakar sözünü ora əlavə edir. Deyir, yaparın, gətirin, təzələyin, gətirin bura. Tanıyırdı. Və burada, bu yaxınlarda Heydər Əliyev ordeni alan şeyximizin münasibətini mən başa düşəməm. Nə zaman o danışacaq? Məqamı idi ki, dursun, desin ki, belə şey olmaz, ay qabil, ay hökumət. Çıxmalı idi prezidentə, deməli idi ki, möhtərəm prezident, bu doğru bir addım deyil. Hamı sustu, bir mövqe bildirmədi, sonda da gəlib yığıldı bu məsələlər və elə əcaib şəkil aldı ki, sosial şəbəkədə və başqa internet səhifələrində adama utanc gətirən yazılar, statuslar, münasibətləri oxumalı oldu. Bilirsiniz, ordu çox həssas bir sahədir. Ona görə də orduya münasibətdə diqqətçiliyin tərəfdarıyam. Bu qəzalar ki var, bütün dövlətin ordularında baş verir. Bəlkə yanlış söylüyorum. Heç kim sığortalanmayıb bunu. Yəni sığortalanmayıb, heç bir ordu sığortalanmayıb. Amma elə təqdim etdilər ki, bizimkini. Bax, bu biraz çətin göründü mənə. Ancaq bütün bunlara baxmayaraq, şəhid pilotumuzun son mənzilə yola salınmasında Müdafiə Nazirliyinin göstərdiyi diqqəti yüksək dəyərləndirilir. Dəfnə qeyd etdik, siz də toxundunuz o məsələyə, o çağırışlarla bağlı. Bunlara ən bariz nümunəni Əbülfəz Elçibəyin dəfn mərasimində mərhum prezident Heydər Əliyev göstərmişdi. Tamam, doğru. Siz də Rəşad Atakişiyevin dəfni barədə, səhv etmirəmsə, açıqlamanızda o məqama toxunmuşsunuz və orada belə bir ifadə işlətmişsiniz ki, İlham Əliyevin ayağının altını qazan, alacaq məhz odur. Çoxlarını düşündürür, bu kimdir? Mən aydın surətdə demişəm də. Siz maraqlı bir məqama toxundunuz. Doğrudan o zaman çox gərgin idi münasibətlər və Azərbaycan Xalq Cəbhəsi Partiyası da indikindən daha güclü idi. Qəbul edirsinizmi? Bəli. Və yapılan Azərbaycan Xalq Cəbhəsinin münasibətləri, hökumətlə Xalq Cəbhəsinin münasibətləri elə gərgin vəziyyətdə idi ki, hətta
bir-birimizi görmək belə istəmirdik. Ancaq Əbülfəz İlçi bəy rəhmətə gedəndə Heydər Əliyev bütün hökumət rəhbərlərinə və yapa birbaşa tapşırıq verdi. Vida mərasimi akademiyadaydı. Özü də gəldi ora. Bütün yap da ora getdi. Hətta sizə söyləyim, deməli, dəfnə qədər, birinci fəxri xiyabana qədər bütün yap üzvələr oradaydı. Bu bir nümunə idi. Lakin bu nümunəyə bir hörmət edib, bu şəhid pilotumuz haqqında belə mövqe nümayiş etdirmək gərək deyildi. Onu edən məhz İlham Əliyevin ayağını qazıyan alçaqdır və mənim tanıdığım alçaqdır. Təşəkkür edirik, Eldar bəy. Qonaq etdiniz bizi, vaxt ayırdınız bizə, suallarınızı cavablandırdınız. Çox sağ olun. Çox təşəkkür edirəm. 13-cü kanun bayaq söylədim. Amma inanmıram ki, 13-cü kanona biz gedək, çünki 13-cü kanal var. 13-cü kanala mən arzularım genişdi, çoxdur. Bugün məndən müsahibə götürdüyünüzə və anarın və əzizin mənə olan müsbət münasibətinə görə demirəm. İnanın Allah, onlar ədalətli adamlardır. Jurnalistikada ədaləti haqqı heç bir niyyət güdmədən həyata keçirən qələm sahibləridir. Onlara da can sağlığı arzulayıram. Sizlərə də təşəkkür edirəm. Sağ olun, təşrif gətirmişsiniz, buyurmuşsunuz. İndi nə yaxşını dedim, nə pisini dedim. Bu da indi qalır sizin öhdənizə. Görün, qorxulu məqamlar olsaq, başını əzə bilərsiniz orada. Təşəkkür edirəm. Bu qədər. Bugünlük bu qədər, əziz tamaşaçılar. Xatırladım ki, müzakirə saatinin bugünkü qonağı, daha doğrusu biz onun qonağıydıq. Müdafiə Nazirliyinin mətbuat xidmətinin sabiq rəisi Eldar Sabiroğlu idi. Sağ olun, salamat qalın.